gəlir ki, indiki şəraitdə artıq plastik əməliyyat ehtiyacdan deyil, artıq bir növ xəstəliyi kimidir. Dəbdir, xəstəliyidir. Yəni, insanlar daha çox eləməyə çalışır və fikirləşirəm ki, sabah bir gün dəb dəyişsə və artıq hər kəs sadəliyə doğru geçsə, onda nə formada olacaq? Normal insan deyəndə, yəni adi üzdə olmayan insanların plastik əməliyyat eləməyi bəlkə də normaldır, amma aktrisaların bu qədər çox plastik əməliyyat eləməkləri gülüncdür. Çünki mənim başıma gəlib, yəni tərəf müqabilərim olub, mimika tərpənmir. Yəni, rejissor deyir, əsəbləşdir, əsəbləşirəm, amma əsəbləşə bilmir. Çünki üz qırışmır, heç nə getmir filan, amma qocalanda da qocalacaq da, yəni burada nə var ki, yaş artanda da, yəni bu dəqiqənin özündə 65-70 yaşında bir nənə obrazı rejissor tapmağa çalışsa, yəni çox çətinlik çəkər məncə, çünki heç kəs qocalmaq istəmir. Qəribə bir, heç kəs üzünə qırış olsun istəmir, heç kəs yaşlanmaq istəmir, amma bu pis bir şey deyil ki. Yəni, təsəvvür eləyində bir neçə ildən sonra artıq bütün nənə obrazları mütləq şəkildə yanaq olacaq, burun, dodaq bu formada olacaq. Artıq o öyrəşdiyimiz o belə şirin, belə mərhəmətli nənə obrazlarımız artıq çıxır. Botokslu nənələr, bəli. Cəmiyyətimizdə artıq botokslu nənələr, əməliyyatlı analar, yəni obrazlar artıq buna doğru gedir, təəssüf.